Əş-Şura. Şura, şura surəsi Məkkədən nazil olmuşdur. 53 ayədir. Bismillahir-Rahmanir-Rahim. Bağışlayan və məhriban Allahın adıyla. Hamin. Ayin, <laughs> Sin, Ha, Mim, Ayin, Sin, Qaf. Bunlar Allah tarafından Muhammed'e sallallahu aleyhi ve, aleyhi ve selleme telkin edilmiş sırlardı. Bu kitab həmin bu hərflərdən təşkil olunmuşdur. Lakin heç kəsin onunla mübarizə aparmaq qüdrəti yoxdur. Bu kitabın möhkəm həmçinin bucür mütəşabih ayələri vardır. And olsun bizim hədsiz həlimliyimizə və mütləq hökmranlığımıza ki, taleylərdə baş verənlər əzəli qəzavi qədərin hökmündən keçmişdir. Ənəlikə yuhî ilaykə və ilənnəzînə min qəblikəlləlləhu'l-əzîzül-həkîm Güdrətli, hikmət sahibi olan Allah sənə və səndən öncə olmuşlara peygamberlere bu cür bu kelimeler ve bu sure kimi vahiy eder. Lehu ma fis semawati ve ma fil ard. Ve huvel aliyul azim. Göylərlə yerin özlərindən əlavə göylərdə və yerdə nə varsa, Allahın həqiqi mülküdür. Çünki onların yaradılışları, qorunmaları, idarə edilmələri və yox edilmələri onun qüdrətlərlə əlindədir. Zatı, sifətlərinin kamilliyi və işləri baxımından uca və böyük odur. تكاد السماوات يتفطرن من فوقهن والملائكة يسبحون بحمد ربهم ويس تغفرون لمن في الأرض ألا إن الله هو الغفور الرحيم ممكن وارلغ لارن فوغن دا دوران واجب وارلغ ترفين Və nazil olan zaman göylər az qalır yuxarılardan vəh nazil olan tərəfdən yarılsın. Və mələklər Rəbbinlərina şükr etməklə birlikdə həmin şonu hər bir nöqsanı və əyibdən pak və müqəddəs bilir. Və yer üzündə olan kəslər üçün bağışlanma diləyirlər. Bil ki, həqiqətən bağışlayan və mərhəbân ماس الله تس. والذين اتخذوا من دونه أولياء الله حفيظ عليهم وما أنت عليهم kil Allah iluhiyyət və rububiyyətdəki şərikləri adı ilə başqalarını onun yerinə başçı və dost götürənlərin üzərində nəzarətçidir. Onların əməllərini qeyd edir və cəzalarını verəcəyidir. Sən əsla onların işlərinə vəkil değilsən. وكذلك أوحينا إليك قرآنا عربيا لتنذر أم القرى ومن حولها لتنذر أم مَنْ الْقُرَى وَمَنْ حَوْلَهَا وَتُنذِرَ يَوْمًا جَمْعِ لَا رَيْبَ فِيهِ فَرِيقٌ فِي الْجَنَّةِ وَفَرِيقٌ فِي السَّعِيرِ ۗ Və beləcə biz sənə ərəbcə bir Quran vəhy etdik ki, Ummulqura Məkkə və onun ətrafındakılara həm vəhyin mərkəzinin, həm də dünyanın digər cəmiyyətlərinin insanlarına xəbərdarlıq edəsən və barəsində şübhə olmayan toplandı günündən. Bərzəx ruhların bədənlərlə ilk insanların son insanlarla İnsanların cin ve şeytanlarla, boynunda vazife olanların öz emelleriyle, emel əməl sahiplerinin, emellerinin cezası ile bir yere toplanacağı günüyle korkudasın. Bir deste cennettedir, bir deste alovlu odda. <Sessizlik> الله لجعلهم أمة واحدة ولكن يدخل من يشاء في رحمته والظالمون ما لهم وَلَا نَصِيرَ اگر الله قəti iradə ilə istəsəydi onların hamısını məcburi şəkildə əqida və əməli baxımından tək bir ümmət edərdi. Lakin Allahın ənanəvi qanunları dinin təbii ki Təfriqə doğru olan ixtiyarı şəkildə təqdim edilməsi üzərində qurulub və o istədiyi və hidayətin kökünü qəbul etmiş kəsləri öz rəhmətinə daxil edir. Zalimlərin nə başçı və yoldaşları var, nə də yardımçıları. Əmim Əm təxu min dunih au li Allah'u'l-Aliyyu ve Yoksa Allah'ın yerine özlerine başçı ve yardımcılar götürübler. Halbuki yegana başçı ve yardımcı Allah'tır. Ve ölüleri dirilden ve her şeye kadır olan odur. Omeqt alftum fiy min şeyin, fa hukmû ilâ Allah. Vâlikum Allahu aleyhi tevekkültü ileyhi unib. Baresinde ihtilafta olduğunuz dini ve dünyevi mevzuların hükmü Allah'a gaydır. Benim Rabbim Bela Allah'tır. Ona tevekkül ettim ve ona taraf kaydacağım. Fâtihus <laughs> السماوات والأرض. جعل لكم من أنفسكم أزواجا ومن الأنعام أزواجا يذرأكم ليس كمثله شيء السميع O göyler ve yeri ilk olarak ve misli görünmemiş şekilde yaradandı. Sizin için melek ve cinlerden değil, öz cinsinizden zövceler yarattı ve hemçinin dört ayaklılardan da erkek dişi cütler yarattı. Sizi bununla, bu evlenme tedbiriyle artırır ve yayır. Hiç ne onun kimi değil ve eşiden ve gören odur. Lahu <laughs> makalidus السماوات والارض يبسط الرزق لمن يشاء ويقدر انه بكل شيء عليم Göylərin və yerin xəzinələri, ruzinin xammalı və mənbələri və onların Allahın istəyindən ibarət açarları ona məxsusdur. Ruzini istədiyi kəs üçün genişləndirir, artırır və ya daraldır, azaldır. Çünki o hər şeyi biləndir. Şərrə aləkum 一 <D> sizin üçün siz bəşər cəmiyyəti üçün səma dinindən ilk şəriət sahibi olan peyğəmbər Nuh'a tövsiyə etdiyini son şəriət sahibi olan Sənə vəhy etdiyimizi və aradakı şəriət sahibləri İbrahim, Musa və İsa'ya tövsiyə etdiyimizi qanun etdi. Bu qanundan məqsəd odur ki, bu dini Hamlıqla və birliklə bərqərar edəsiniz və onda parçalanmayasınız. Sənin müşrikləri tərəfinə dəvət etdiyin şey Allah rəbb və dinin bir olması onlara çətin və ağır gəlir. Allah istədiyi və layiq bildiyi kəsi özünə və bu dinə tərəf cəlb edir və təvhid dinini qəbul etməklə ona tərəf qaydan kəsi özüne doğru yöneldir. وَمَا <Sessizlik> تَفَرَّقُوا من ربك إلى أجلٍ مسمى لقضي بينهم وإن الذين أورثوا الكتاب من بعدهم لفي شك Bütün şəriət sahibləri müxtəlif əqidə və yollara yalnız onlara kamil elm gəldikdən sonra aralarındakı zülm, qəssəd və məğrurluq üzündən parçalandılar. Əgər Rəbbindən onun əzeli ilmindən Lövh-i Mehfuzda keçmiş və orada qeyd edilmiş hər bir şəxs və gövmü üçün müəyyən müddətədək mühlet vardır sözü olmasaydı Onların arasında batıl ehlinin məhvi barəsində mütləq qəti hökm olurlardı. Əlbəttə, onlardan sonra kitabın varisi olan kəslərin də çoxu tərəddüd doğuran şübhə içərisindədillər. Bəli zəni kefən ustaqim keman وَقُلْ <applause> الآن Ona görə də insanlar ona həmin şəriətə tərəf dəvət etdirdim. Sənə əmr olunduğu kimi səbatlı ol. Onların kafir və müşriklərin nəfsi istəklərinə tabe olma və de: Allahın nazil etdiyi bütün kitablara iman gətirdim və mənə sizin aranızda ədalətli davranmaq əmr olunmuşdur. Allah bizim və sizin Rəbbinizdir. Bizim aməllərimizin nəticəsi bizə, sizin aməlləriniz özünüzə məxsusdur. Artıq həqiqətlər aydınlaşdıqdan və sizin inadkarlığınız aşkar olduqdan sonra bizimlə sizin aranızda mübahisə etməyə və dəlil gətirməyə ehtiyac yoxdur. Allah Qiyamət günü bizim hamımızı bir yerə toplayacaqdır və hamının qayıdışı ona tərəfdir. وَالَّذِينَ يُحَاجُّونَ فِي اللَّهِ مِن بَعْدِ مَا اسْتُجِيبَ لَهُ حُجَّتُهُمْ دَاحِضَةٌ عِندَ رَبِّهِمْ وَعَلَيْهِمْ Və aləyim gəzəb və ləhum əzab şədid. Allahın dəvəti fitrət, sağlam ağıl və kitab əhlinin insaflı alimləri tərəfindən qəbul olunduqdan sonra onun təvhid və rübubiyyəti barəsində höcət dəşərəyib mübahisə edənlərin dəlilləri Rəbblərin yanında puç və batildir. Onlar üçün Allahdan bir qəzəb və şiddətli bir əzab olacaqdır. Allahul-lezî enzelən kitâbə bil-haqqi qiyâlmîzân. Və ma yudrikə lə anəssəətə qərib. Allah haqq olaraq və yüksək və ağlın qəbul etdiyi bir hədəf üçün kitabı bütün əsirlərin səma kitablarını və ölçünü maddi və mənəviliyindən asılı olmayaraq həm ölçülən şeyləri hem de onların ölçü meyyarlarını nazil edendir. Sen ne bilirsen, belki sorgu sual edilmey ve emellerin ölçülmesi için kıyamet yakındır. Yastı'acilu biha'l-lezi'ne la yu'minûne biha ve'l-lezi'ne âmenûmuş شفقون منها، والذين آمنوا مشفقون منها، ويعلمون أنها الحق ألا إن الَّذِينَ يُمَارُونَ فِي السَّاعَةِ ضَلَالٍ ona imanı olmayanlar onun gelmesine telesir. Ona imanı olanlar ise ondan korkur ve onun hakikat olduğunu bilirler. Bil, kıyamet barisinde şüphe edenler شُبْحَسِزْ أُزُنْ أُزَادِ أَزْغِنْنِقْ إِشَرِسِنْ الله لطيفٌ بِعِبَادِهِ يَرُزُقُ مَنْ يَشَاءُ وَهُوَ الْقَوِيُّ الْعَزِيزُ الله Öz bəndələrinə qarşı mülayim rəftarlı, onları çətinliyə salmayan və diqqətlidir. İstədiyinə mənəvi və maddi ruzi verir və o quvvətli və yenilməz qüdrət sahibidir. Mən من كان يريد حرث الآخرة نزد له في حرثه، ومن كان يريد حرث الدنيا نؤته منها. kimin nasib kim axirət əkinini istəsə axirət məhsulu üçün əməl toxumaqçsa onun əkinini artararıq lütfkarlıqla ona ədalətli dəyərin ən azı 10 bərabərini verərik və kim dünya əkinini istəsə əməli dünya məqsədi ilə etsə Biz öz yazımızı əsasən ondan ona verərik və həmin şəxsin daha axirətdə bir payı olmayacaqdır. Əmləhum şurəkən ولولا كلمة الفصل لقضي بينهم وإن الظالمين لهم عذاب أليم يخشى الله سنين Şəriət hökmü çıxarmaq haqqı olmadığı halda onların dinin hökmlərindən Allahın icazə vermədiyi şeyi onlar üçün qanun etmiş şərikləri var. Əgər o qəti söz hər bir şəxs və qövmmə mühllət vermək ibarəsində Allahın lövh-i mehvuzda yazılmış əzəli hökmü olmasa idi onların arasında Mütləq məhv edilmələri haqqında qəti hökm çıxarlardı. Həqiqətən zalımlar üçün ağrılı bir əzab vardır. Tar-rəz-zālīmin mushfiqīna mim-mā kasabū والذين Cəza günü zalımları kəsbt etdiklərindən qorxan görəcəksən. Halbuki gözlərinin qazandıqlarının təzahürü eyni ilə onların başlarına gələcəkdir və ondan qaça bilməyəcəklər. İman gətirərək yaxşı işlər görmüş kəslər isə cənnətin tərəvətli bağlarında olacaqlar. Rəbbilərinin dərgahında onlar üçün istədikləri şey hazırdır bu həmən böyük lütfdür zəni من يقترف حسنة نزد له فيها حسنا إن الله غفور شكور بو إيمان Yaxşı işlər görmüş bəndələrini müjdələdiyi həmin şeydi. "Də sizdən bunun ilahə tapşırıqlarının çatdırılmasının müqabilində qohumların barəsində qəlb və əməldə olan məhəbbətdən başqa bir muzd istəmirəm. Kim bir yaxşı iş görsə, daha artıq məhəbbət göstərsə, biz onun üçün həmin işdə işte yaxşılıq savab artırarıq." Onun təbii mükafatına ən azı 10 dəfə artıq əlavə edərik. Həqiqətən Allah bağışlayan və qədir biləndir. Əm yəqulū naftara 'alallahi kəzibə Fə in yəşə'illahu yə على قلبك ويمحو الله الباطل ويحق الحق بكلماته انه عليم بذات dudur. Yoxsa onlar Muhammad peyğəmbərlik və Qur'anın Allah tərəfindən olması barəsində Allah'a iftira yaxmışdır deyirlər. Belə deyil. Çünki iş Allahın əlindədir. Buna görə də əgər istəsəydi, sənin qəlbini mühürlərdi və səndən ayələri bəyan etmək qüdrətini alardı. Allah hem həmişə öz əzənənəvi qanunlarına əsasən özünün peyğəmbərlərə vahy etdiyi kəlimələri vasitəsilə batili məhv ve və haqqı gerçəkləşdirir. Həqiqətən o ürəklərdə olanları bilir. Və <laughs> Bendelerinden tövbeleri kabul eden, günahlardan keçen ve ettiklerinizi bilen odur. Ve istecibul an والكافرون لهم عذاب شديد iman gətirib yaxşı işlər görmüş kəslərin istəklərini qəbul edir və öz lütfundan onları onların mükafatını artırır. Qiyamət günü kafirlər üçün şiddətli bir əzab vardır. ولو بسط الله الرزق لعباده لبغوا في الارض ولكن ينزل بقدر Eğer Allah bendelerinin ruzusunu bol etseydi, şüphesiz yer üzünde zulüm ve tüğyan ederdiler. Lakin o istediğini geder ve ölçü ile nazil edir. Çünkü o bendelerinin vaziyetinden kaberdar, ve onların halını görendi. Ve huvellezî

Və öz rəhəmətini yayan odur. Və odur başçı, dost, yardımçı və bütün sifət və işləri təriflənmiş. Və min ayati xalqus samâ و هو عنا جمعهم اذا يشاء قضير göylərin yerin və onlarda yaydığı canlıların yaradılışı onun qüdrət, əzəmət və hikmət nişanələrindəndir. O istəyəndə Qiyamətdə onları bir yerə toplamağa qadirdi. sizə yetişən müsibətlər özünüzün qazandığınız günahlara görədir və o hələ onların çoxundan keçir. وَمَا انْتُمْ بِمُعْجِزِينَ فِي الْأَرْضِ وَمَا لَكُمْ مِنْ Siz yeryüzünde Allah'ı aciz koyabilen bilen değilsiniz ki, müsibetten kaçasınız veya onu def edesiniz. Sizin Allah'tan başka asla başçı ve yardımcınız yoktur. min <Sessizlik> Dənizdə uzan dağ gövdəli gəmilər də onun tövhid, qüdrət və hikmət nişanələrindəndir. İn yəşə iskinu rih fa yulən nəra və kida aləz. İnne fi zalika la ayatin li kulli sabarin şakûr Əgər istəsə onların hərəkət etmələri üçün vasitə olan küləyi saxlayar. Beləliklə gəmilər suyun üzündə hərəkətsiz qalarlar. Həqiqatan bunda Dənesin dərinin suyunda cəmil əvazimatının yaradılması və insanın onu düzəltməyə istiqamətləndirilməsində çox səbir və şükr edən yaradılışın sirlərini tapmaq yolunda səbirli olan və nemətlərin müqabilində şükr edən hər bir kəs üçün nişanələr vardır. bi-ama kesbo ve yafu'un kathir. Ya kudunları, cemidekileri, kazandıklarının günahlarının mukabilinde mehveder. O günahların çokundan da keçir. ve yaglema ladin yujadilu fii ayatina ma lahum mimma hayif bele edirici qorxsunlar ve bizim aye ve nishanelerimiz barasinda hucet destereyi mubahise edenlar bilsinler ki onlarning bizim qudretimizdan qacmaq yerleri yoktur فما اوتيتم من شيء فمتاع الحياه الدنيا

müxtəlif vasitelerinden size verilenler dünya hayatının pay ve malıdır. Allah'ın yanında olanlar ahiret mükafatları iman getirip öz Reblerine tevekkül edenler için daha yaxşı ve süreklidir. وَإِنَّهُمْ <Sessizlik> لَيَصُدُّونَهُمْ عَنِ zebil və hesabuna أنّهم mütadun Həmçinin böyük günahlardan və çirkin əməllərdən çəkinən və şəxsi məsələlərdə birinə qəzəblənəndə intiqam almaq əvəzinə onu bağışlayan kəslər üçün والذين استجابوا لربهم واقاموا الصلاه وامرهم شورى بينهم ومما رزقناهم ينفقون. Rəbbərlərinin iman və əmələ dəvətini qəbul ediblər, namaz qılıblar, işləri aralarında məşvərət ilə aparılır və özlərinə verdiyimiz ruzudan Allah yolunda xərcləyirlər. Valləzinin izə <Sessizlik> əssəbəhumul buryuhum təsir olun. Və onlara cəmiyyətlərinə və ya dini hədəflərinə zülm olunduğunda bir-birlərindən kömək istəyən və bir-birlərinə kömək edən və düşməndən intiqam alan kəslər üçün وجزاء سيئه سيئه مثلها فمن عفا واصلح فاجره على الله İnnehu la yuhibbu zalimin. Hər bir pisliyin cəzası onun kimi bir pislikdir. Öldürmək, kəsmək və yaralamağın cəzası eyni ilə özü kimidir. Və malın tələf edilməsi müqabilində onun əvəzi və ya maddi dəyəridir. Bununla belə Əgər kimsə aff etsə və Allahla öz arasını və özü ilə tərəf müqabilinin arasını düzəltsə, onun mükafatı Allahın öhdəsindədir. Həqiqətən o zalımları, pislikdə başlayan tərəf olanları və cəzalandırmaqda həddi aşanları sevmir. Və ləmin İntisarə zəddulmi faulaikama aləhim min səbil Həqiqətən zülmə məruz qaldıqdan sonra intiqam alan kəslərə qarşı həddi aşmaq və təcavüz etməyə aql və şəriət baxımından əsla bir yol yoxdur إنما السبيل على الذين يظلمون الناس ويبغون في الأرض بغير الحق أولئك İkələhum əzab elîm Cəza və təmbeh yolu yalnız insanlara zülm edən və yer üzündə haqsız yerə hökmranlıq və fəsad axtaran kəslərə qarşıdır. Belələrinə qarşı açıqdır. Onlar üçün ağrılı bir əzaf vardır. وَلَمَن صَدَرَ وَغَفَرَ إِنَّ ذَلِكَ لَمِنْ عَزْمِ الْأُمُورِ Əlbəttə, kim intiqam almaq qüdrəti ola ola səbr etsə və bağışlasa, bu doğrudan da mühüm işlərdəndir. وَمَن يُلِئ اللَّهُ فَمَا لَهُ مِنْ وَلِيٍّ مِنْ بَعْدِهِ وَتَرَى الظَّالِمِينَ لَمَّا رَأَوْا الْعَذَابَ يَقُولُونَ هَلْ إِلَى مَرَدٍّ Allah'ın boşladığı ve üzerinden lütf nazarını götürdüğü kese Allah'tan başka asla bir başçı ve yardımcı olmayacaktır. Zalimlari cehennem azabını gören zaman dünyaya veya iman ve tövbe qayıtmaq üçün bir yol var mı diyen göreceksen. <Sessizlik> رضون عليها خاشعين من الذل ينظرون من طرف خفي. وقال الذين آمنوا. خاسرين الذين خسروا أنفسهم وأهليهم يوم القيامة ألا Onları zillet ve karlıktan doğan itaatkarlıkla, korkudan gözaltı baha baha oda gösterilen göreceksen ve iman getirenler onların baresinde diyecekler. Doğrudan da ziyana düşenler özlerini ve öz dünya veya cennet adamlarını vermeyle Giamat günü ziyana oğuruyan kəslərdir. Bil ki zalımlar mütləq daimi əzab içərisində olacaqlar. Wama kana lahum min awdiyan ay Onları yoldan çıxaran Allah, onlara yol göstərməyəcək. Onların Allahın qarşısında onlara kömək edəcəyi bir başçı və dostları olmayacaq. Allahın rəhmətini kəsməklə azğınlıqda boşladığı kəsin əsla bir nicaət yolu yoxdur. It's the Allah tərəfindən bir qayıdışı olmayan gün, qiyamət gəlib çatmamışdan qabaq Rəbbinizin iman və əmələ dəvətini qəbul edin. Həmin gün sizin üçün nə bir sığınacaq olar, nə də əməllərinizi bir inkar etmək güdrətiniz. Və inna i know Beləliklə, əgər sənin dəvətindən üz döndərsələr, bunun üçün sən məzəmmət edilməzsən. Çünki biz səni onlara gözətçi göndərməmişik. Sənin öhdəndə dinin tapşırıqlarını çatdırmaqdan başqa bir şey yoxdur. Onların ürəkdən etiqad bəsləmələri, əməli bağlılıqları, dünya və axirətdə cəzalandırılmaları sənin vəzifən deyil. Biz insana öz tərəfimizdən bir mərhəmət daddıran zaman ona sevinər. Əldə etdikləri müqabilində onlara bir pislik və müsibət yetişəndə isə şübhəsiz insan çoxlan kordur. Həmin müsibətə görə bütün nemətləri yaddan çıxarır. Lillahi mulkuz السماوات والأرض، يخلق ما يشاء، يهب لمن يشاء yerin və yerin həqiqi mülkiyyət və hakimiyyəti Allah'a məxsusdur. Çünki onların yaradılması, qorunması, idarə və məhv edilməsi ona məxsusdur. O istədiyini yaradır. İstədiyinə qızlar bağışlayır, istədiyinə oğlanlar əta edir. رهنا وإناثا ويجعل من يشاء عقيما إنه عليم قدير يا خطى بشك بريش Oğlan ve kızları birlikte bir yere topluyor. İstediğini de sonsuz edir. Çünkü o doğrudan da her şeyi bilen ve güdretlidir. Yaratılışın en kamil kuruluşunun khairini bilir ve hayata geçirir. <laughs> oh <laughs> Heç bir insana Allahla danışmaq yaraşmaz və mümkün olmaz. Mətləbin duyğuların rolu olmadan ya yuxuda ya da oyaq vaxtı birbaşa və ya mələk vasitəsi ilə gizli şəkildə sürətlə təlqin edilməsindən ibarət və ya xud qeyp pərdəsi arxasından danışmaq və ya mələklərdən bir elçi göndərərək öz izni və nəzarəti ilə istədiyini şəxsin görməsi və səsinə eşitməsi ilə vəhy etməsi istisnadır. Həqiqətən Allah uca məqamlı və hikmət sahibidir. وَتَعَالَىٰ حَيٌّ Man. və beləcə bu üç yolla sənə öz əmrimizdən bir ruh, öz fərmanımızdan qaynaqlanan Quran və dini təlimlər vəhiyyətdik. Sən bundan öncə kitabınla, imanın, dinin hökmlərinin əsas və şaxələrinin hansılar olmasını bilmirdin. Lakin biz bu Qur'anı vasitəsi ilə bəndələrimizdən istədiyimizi Dinin esasını kabul ettiğinden sonra sonraki kamillik mertebelerine istikamettendirdiğimiz bir nur etmişik şüphesiz sen insanları doğru yola yöneldirsen Firaṭullahi lzî lehu mâ fîs ve mâ fil ard o Allah'ın yoluna ki göylerde ve yerde olanların hamısı onların özleri de dahil olmakla onun hakiki mülküdür. Çünkü yaratmak, korumak, idare etmeyi Və vədedilmiş vaxtda yox etmək onun istəyindən nə asılıdır. Bil, dünyanın və bəndələrin bütün işləri məhşər günü ona tərəf qaydadacaqdır.